Toyda müğənni oxuyur. Bu da sərxoşdur ya, belli mat verir nağara çalana. Müğənni görə 50 mat verdi nağara çalana. Səfil. Çıxır zilə. Həmin sərxoş gəl 50 mat nağara çalana. 100 mat oxuyan dilxol çıxır zilə. Yenə sərxoş gəl 50 mat, 150 mat oxuyan daydı özü bilir. Qaqaş mən oxuyuram, mən nağara oxumur. Deyirsən bilməzsən, nağara başqa şeydir. İndi bunların da ifaçılıqları var. Kasetli yadigar. Her adamın öz yeri, her yerin öz adamı vardır. Bunlar cəmatı xəstələdim ki, sol ifadəciyilər. Buyurun. Gülağa məllim, Rasim məllim. Gülağa buzoğuna, Rasim Fatməyim. Sən gəlməz oldun. Thank you.
Toyumuz da toyumuz da eləyir. Siz belə toy görməmişsiniz. Bu hələ